bu müharibənin fonunda. Məlum olan məsələlərdən biri də sanksiyalardır. Rusiyaya qarşı tətbiq edilən sanksiyalar, xüsusən də Rusiyanın SWIFT-dən çıxarılması və bununla da Rusiyanın bir çox əməliyyatları artıq xarici valyuta üzərindən apara bilməməsi məsələsi. Bu da beynəlxalq ticarət dövrüyəsində əlbəttə ki, problem yaradan nüanslardan biridir və indi Rusiya və Türkiyə nümayəndə heyətləri hazırda milli valyutalarla ticarətin artırılması məsələsi üzərində işləyirlər. Qeyd olunur ki, rəsmi Moskva və Ankara ixrac artımından ayrı ola bilib. Ankara ilə Moskva arasında aparılan danışıqların təfərrüatları hələlik verilmir. Qeyd edeyim ki, artıq Rusiya və İran milli valyutalarda hesablaşmaları intensivləşdirmə ibarədə razılığa gəliblər. Ümumiyyətlə Rusiyanın çıxış yolu buydu. Məs milli valyuta üzərindən ticarət prosesini davam elətdirməyə, o cümlədən də qaz satışını məhz Rusiyanın milli valyutası üzərindən aparmaq. Belə indi bu formada da müxtəlif dövlətlərlə görünür ki, danışıqları davam elətdirirlər.